vaxtınız xeyir əziz kanal 21 izləyiciləri. Bugün sizə daha bir yeni xəbəri çatdıracağıq. Əvvəlcə kanalımıza abunə olub videomuza like atmağınızı sizdən xahiş edirik. Xoş izləmələr, indi isə xəbər vaxtıdır. Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. ABŞ-ın hərbi hava qüvvələrinin və xüsusi təyinatlı qüvvələrin keçmiş əsgərləri Ermənistan, Azərbaycan və Türkiyə ilə sərhədin bir neçə kilometrliyində yerləşən Armaş kəndində mülki sakinlərə, hətta uşaqlara hərbi təlim keçir. Konkret az xəbər verir ki, bu haqda Washington Examiner nəşri yazır. Müəllif Neil Hauer həmin təlim düşərgəsində reportaj hazırlayıb, onun reportajı sentyabrın 30-unda dərc olunub. Bildirilir ki, ABŞ ordusunun erməni əsilli veteranlarından aram təlim keçdiyi könüllər dəstəsinə qarşıdakı təpəyə hücum əmri verilir. Azərbaycanla sərhəddə təlim keçən İran ordusunda qanlı hadisə baş verib. İran Azərbaycanla sərhəddə keçirdiyi təlimlərdə AH-1 Super Cobra hücum helikopterindən yanlışlıqla öz texnikalarına atəş açıblar. Nəticədə 3 İran əskəri ağır yaralanıb, hadisə barədə əlavə məlumat verilməyib. Bu barədə məlumatı araşdırmacı jurnalist Elçin Aloğlu şəxsi Facebook hesabında paylaşıb. Bugün Tərtər rayonunun Suqovşan kəndinin Ermənistan silahlı qüvvələrinin işğalından azad edilməsindən bir il ötür. 2020-ci ilin oktyabrın 3-də Azərbaycan ordusu kəndi erməni işğalçılarından təmizləndi. Həmin gün Suqovşanda Azərbaycanın 3 rəngli şanlı bayrağı qaldırıldı. Şad xəbəri Azərbaycan xalqına Ali Başkomandan İlham Əliyev paylaşdığı tweetlə verdi. Suqovşan əks hücum əməliyyatlarının başladığı vaxtdan azad olunan ən böyük ərazi idi. Düşmən bundan çox sarsılmışdı. Suqovşanın necə azad edildiyi hər birimizə maraqlıdır. Elə isə sözü gedən ərazini azad edən qəhrəmanlarımızdan biri ilə tarixi torpağımızın hansı üsulla düşmən işğalından qurtarılmasına nəzər salaq. Suqovşanın azad olunması xüsusi təyinatlı kəşfiyyatçı Kiçik Gizir Təbriz Zöhravlının dili ilə publika azad danışan xüsusi təyinatlımız en saylı hərbi hissənin xüsusi təyinatlı bölüyündə 3 il kəşfiyyatçı, sonra isə kəşfiyyatçı istehkamçı olaraq xidmət edib. O, vətən müharibəsi zamanı da kəşfiyyatçı kimi düşmənə ağır zərbələr indirib. Müharibənin ilk günlərində Murovdağ silsiləsində qayaların üstündə yatan igidlərimizin fotosu yayılmışdı. Yəqin ki, hər biriniz xatırlayırsınız, bax o igidlərdən biri də Təbrizdir. Əslən Ağdamdan olan kəşfiyyatçımızın döyüş yolu da elə həmin yüksəklikdən başlayır. Murovdağdan Suqovşana qədər uzanan qələbə yolu Təbriz Zöhrablı döyüşləri sentyabrın 27-sində başlayır. İlk döyüşü Murovdağ silsiləsində olur. Onlar müharibənin ilk günündən qarşılarına qoyulan çətin tapşırığı uğurla yerinə yetirirlər. Murovdağ silsiləsi düşməndən azad olunur. Orada bir nəfər şəhid verirlər, bir nəfər isə yaralanır. Verdiyev Natiq həmin döyüşdə şəhid olur. Oradan düşdü, gəldir, bir gün dincəldi. Sabahsı gün isə Suqovşan və Talış istiqamətində tapşırığa yollandıq. Suqovşanda çox güclü döyüşlər gedib. Biz ilk dəfə Murovdağ istiqamətində əməliyyata başladıq. Suqovşan necə azad olunmalı idi? Zöhrablı Suqovşanın azad olunması planının məxfi olmayan hissəsindən danışdı. Biz Murovdağdan pikaplarla Naftalana gəldik. Oradan geyimimizi, yemək, silah-sursat götürüb irəlilədik. Ancaq gecə getmək mümkün deyil demişlər də daxil olmaqla bütün ərazi minalanmışdı. Gecə saat 3-4 radələri olardı ki, Talış hissədən Suqovşan istiqamətində irəlilədik. Döyüşlər gedirdi. Amma qəsəbənin içərisinə heç kəs girməmişdi. Bizə əvvəlcədən uşaqlara, yaşlılara, yəni mülki insanlara toxunmamağı tapşırmışdılar. Biz ora daxil olanda artıq onlar qaçmışdı. Hər şey olduğu kimi qalmışdı. Hərbi texnikalarını, silah-sursat anbarlarını, bazılarını dolu şəkildə qoyub 530, 851, 951 və digər yüksəklərə çəkilmişdilər. Onlar həmin yüksəklərdən bizə hədəf alaraq qəsəbəyə girişimizi əngəlləyirdilər. Nə onlar gələ bilmirdi, nə də biz. Biz isə gecə meşələrin içi ilə səssiz şəkildə tam məxfi sızmışdıq. Həmin vaxt 34 nəfər kəşfiyyatçı ilə hərəkətə keçdi. Azərbaycan əskərinin ayağı Suqovşanda. Müsahibim bildirir ki, kəndə səhərə yaxın girmək mümkün olub, ancaq Suqovşana daxil olsalar da yüksəkliklərə çəkilən ermənilər onlara atəşə tutur. Kəşfiyyat bölüyünün qarşısında isə daha bir tapşırıq qoyulur. Yüksəkliklərdəki erməniləri məhv etmək kəndə girən kimi axtarış etdik. Hər şeyi qoyub çıxıb gediblər. Rabitə əlaqəsindən çıxdıq. Komanda idarəetmə məntəqələrinə ərazinin boş olması ilə bağlı xəbər verdi. Bundan sonra bizə başqa istiqamətdə hərəkətə keçməyimiz tapşırıldı. Yüksəkliklər azad olunmalı, düşmən tam şəkildə çıxarılmalı.
çıxarılmalı idi ki, orada hərbi texnikamız, piyada qüvvələrimiz rahatlıqla irəliyə bilsin. Bu isə bizim üzərimizə düşmüşdü. Bizim hərbi sənin kəşfiyyat bölüyü ilə xüsusi təyinatlı bölüyü düşmənlə çox yaxın təmasda olurdu. Su qovşanda 6-7 metr ermənilərlə üz-üzə gəlirdi. 951 yüksəkliyi istiqamətində düşmən bizə pusqu qurmuşdu. Biz isə onların gözlədiyi yerdən yox, arxadan hücuma keçdik. Bölük komandirimiz Vətən Müharibəsi qəhrəmanı Fəqid Əliyevin planı əsasında onların özünü qurduqları pusquya saldıq. Orada döyüşənlər çox yaxşı bilir. Su qovşanın azad olunması çox çətin oldu, ancaq ən çətin məqamımız yaralılarımızın, şəhidlərimizin olması idi. Yüksəklilər uğrunda mübarizə xüsusi təyinatlımız bildirir ki, Su qovşanı tam şəkildə azad etmək üçün ermənilərin yerləşdiyi, onları hədəf seçdiyi yüksəklilər istiqamətində hərəkətə keçmək düşməni məhv etmək lazım idi. 951 istiqamətində hərəkətə keçdiyi hava əlverişsiz, şiddətli yağış yağırdı. 2-3 saat gecələdi, sonra getdiyi düşmənin mövqeyinə çatdıq. Amma heç bilmirdi ki, orada ermənilərin minomyot mövqeyi var. Həmin zaman rabitə əlaqəsinə çıxdıq, vəziyyəti başa saldıq, düşmənlə 6 metr təmasda idik. Bizə dedilər ki, onları keçib getməlisiniz, orada dərə boşluğu var idi, orada düşdük, 951 istiqamətində irəliləməyə davam etdik. Hava əlverişsiz olduğu üçün biz yenə gözləməli olduq. Sonra səhər saat 5-6 radələrində bizə tapşırıq icra etməyimizlə bağlı əmr gəldi. 951 yüksəliyinə çıxdıq, oradan düşmənin rabitə xətti var idi. Həmçinin Kəlbəcərdən Ağdərəyə gələn yol buradan keçirdi. O yolu bağladıq. Kəşfiyyatçılarımız 25 minlik erməni qoşununa qarşı Zührabının sözlərinə görə 951 yüksəkliyində düşmənin dayandığı strateji yüksəkliyi idi. Hansı istiqamətdən getmələrinə asılı olmayaraq onları həmin yerdən müşahidə edib vurulmuşlar. İranın Zəngəzur dəhlizinin açılacağı təlaşı ilə bəhanələrlə Azərbaycan sərhədində hərbi təlim keçirməsi fonunda Azərbaycanın Müdafiə Nazirliyində xidməti müşavirə keçirilib və Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov müşavirədə dövlət sərhədində və Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan Respublikasının ərazilərində vəziyyət təhlil edilib və tapşırıqlar verib. Rəsmi olaraq belə məlumat verilsə də görünən odur ki, Zəngəzur dəhlizinə görə İranın canfəşanlıq etdiyi bir vaxtda Laçın dəhlizini bir müddət ermənilər üçün bağlamaq çox asan bir şəkildə Zəngəzur dəhlizini ermənilərə sakitcə açdırmaq olar və tapşırıqların içində buna hazırlıq hər halda var. Belə bir adımın yaxın zamanlarda Rusiya ilə razılaşdırılaraq atılacağı gözlənilir. Əgər bu baş verərsə, İranın canfəşanlığı boşa gedəcək və alçalmış bir vəziyyətdə öz hərbçilərinin Azərbaycan sərhədindən biabır olub geri çəkəcəkdir. Siyasətdə emosiyalar və canfəşanlıqlar heç nə həll etmir. Siyasətdə düşünülmüş və dəqiq hesablanmış gedişlər həll edicidir. Görünür, İranı idarə edənlər 10 noyabr 2020-ci il razılaşmasını yaxşı oxumayıblar. Zəngəzur dəhlizi yoxdursa, Laçın dəhlizi də yoxdur. Görək Ermənistan özü Zəngəzur dəhlizini açandan sonra qardaşı İran buna nə deyəcək? Yunanistanın keçmiş müdafiə naziri Panos Kamenos ölkəsinin Türkiyə ilə müharibə ehtimalından danışıb və bildirib ki, münaqişə qaçılmazdır. Publika sözçüyə sinada xəbər verir ki, il yarımdan sonra sükutu pozan sabiq nazir jurnalistlərə qalmaqalı açıqlamalar verib. O, Mitsotakis hökumətini Türkiyə ilə kəşfiyyat danışıqlarına görə də tənqid edib. Kamenos Egey dənizində Türkiyə ilə yeni qarşıdurmanın qaçılmaz olduğunu iddia edib və mümkün hücum təhlükəsi yaranarsa, Yunanistanın elə ilk anlardan tək qalacağını deyib. Hərbi təlim zamanı Yunanistan sualtı komandası Türk balıqçılar tərəfindən təxribata təhrik edilib. Türkiyənin məqsədi Yunanistanı Avropa Məhkəməsinə sürükləməkdir. Bu səbəbdən də yeni qarşıdurmaya başlayacaqlar. Geosiyasi məsələləri ciddi şəkildə həssas yanaşırıq və Azərbaycan tərəfinə açıq şəkildə bildirmişik ki, sərhədlərin dəyişdirilməsi qəbul edilməzdir. Konkret az xəbər verir ki, bunu İran televiziyasına müsahibə verən İranın Xarici İşlər Naziri Əmir Abdullahiyan deyib. Onun sözlərinə görə bu əməllərin arxasında siyonistlər dayanır və biz çalışırıq ki, Bakı bu tələyə düşməsin. Qeyd edək ki, işğalçı Ermənistana siyasi, iqtisadi və hərbi dəstəyini əsirgəməyən İran hökuməti Azərbaycanın ərazi bütövlüyünü pozaraq qanunsuz yolla Qarabağa naməlum yüklər daşınmasına rəğmən bölgədə gərginliyin yaranmasında utanmadan Azərbaycanı günahkar sayır.